Bütün yüksəkliklərdən ucada dayanan bir zirvə var. Şəhidlik zirvəsi. Bu zirvəyə qalxmaq hər kəsə nəsib olmur. Yalnız müqəddəs amallar uğrunda çarpışan, qorxu nə olduğunu bilməyən, vətən və xalq yolunda canını fəda etməkdən çəkinməyən, cəsarətli, ləyaqətli insanlar yüksələ bilərlər bu uca zirvəyə. Bu zirvəyə calanlardan biri də Şəhid İsayev Nadir Mikayloğlu. 20 oktyabr 1964-cü ildə Laçın rayonu Vağazin kəndində dünyaya göz açmışdır. 1972-ci ildə Vağazin kənd orta məktəbinin birinci sinifinə daxil olmuş, 1980-ci ildə həmin məktəbin 8-ci sinifini fərqlənmə ilə bitirərək, həmin ildə, yəni 1980-ci ildə Bakı Neft Kimya Texnikumuna qəbul olmuşdur. 1984-cü ildə texnikumu bitirmişdir. 1984-86-cı illərdə keçmiş Sovet ordusu sıralarına çağrılmış, əskərlik xidmətini Rusiyanın Orenburg şəhərində keçmişdir. 1986-cı ildə Rostov vilayətinin Novoçerkask şəhərində Politexnik İnstitutunun avtomobilin istismarı fakültəsinə qəbul olunmuş və həmin institutun Arion adlı elmi tədqiqat müəssisənin təchizat şöbəsində işləmişdir. 1992-ci ilin fevral ayında məlum Xocalı soyqırımına etiraz olaraq oxuduğu ali məktəbi və işini donduraraq vətənə qayıtmışdır. Xocavənd rayonunun Qaradağlı kəndinin müdafiəsində iştirakı zamanı qolundan yaralanmışdır. Yarası tam sağalmamış, yenidən Laçın rayonunun Vağazin kəndində əmsi hal-hazırda şəhid Baxşalı İsayevin yaratdığı müdafiə dəstəsinə qoşulub və kəndin müdafiəsində erməni işğalçılarına qarşı döyüşmüşdür. Qəsbkar ermənilərin 24 may 1992-ci ildə kəndi mühasirəyə aldıqları zaman qeyri-bərabər döyüşdə aldığı güllə yarasından qəhrəmancasına həlak olmuşdur. Subay idi. Nadir öz doğma kəndi Vağazin kəndində dəfn olunub. Allah Nadirə və bütün şəhidlərimizə rəhmət eləsin. Allah yaxınlarına səbir versin. O gün olsun qanları yerdə qalmasın. Ruhu şad olsun inşallah. Şərhin müəllifi Bakir Mürsəlov. Səsləndirdi Əliyağa Hüseynli.